Dostun senin ya, sonra gel taşımına tez ele. Niye tez ele değilsen, evin içindeydi, hara geri ki benim. Aydın şunu gezme evin içinde, götür kapları git bazura çömeyle. Ay sizin de bahem he, şükür he. He, diyen düşe abeye veririm he, diyen. Götür de tez ele, benim söhbetim kurtardı tez ele. Alo, ha, sağ ol bacın, sağ ol, ha. Mən də heç nə yerim əl, ha, star üçün doğrayıram, ha, həmişə üçün. Ha, şükür. Dolma aşallah qoysa, ha, sağlığın, sağ ol. Kim idi də aşağı? Ha, sənsin Seva, ha, necəsən, bizi yadından çıxın, Ha, sağ ol. Deyən. Aydına verin gözü, o da təbii ki, deyən. Götür telefonu. Alo. Salam, kimsiz? Təbii ki, hər kimsizsə təbii ki, mən tanımıram sizsiniz. Mən burada cüzünə deyilə təbrik edirəm qohumlara, amma təbrik edirəm. Bayramınız mübarək, götür də bunu. Gedin görün, stolda nə çatmır, tez elə. Nəsə çatmasın, stolda nəyi? Allah özün səbir ver, bircə bu ili də qutaraq, başa vıraq. Doğramayım mən bu uşaqları. Elə bir ki, nə dedim, sual verdim də. Düşəbə, sudabə giri gəldi, ya. Xoş gəliblər. Mama Çingiz gəl bax. Bildim. Necəsən Aygın? Sən bayramda mübarək. Nə bişirmisən? Nə var menyuda bugün? İki cür salat edirəm. Hə, dolma, aş. Etibar xoş deyir. Aşı yaxşı edirəm mənə. Üstünə də qara Allah qoysa. Hə. Sən nuş gəldin. Əkədə ürəyim sıxalı gəlmədim gömlənirsiniz. Oynayırıq. Ağız, mən deyərdim ki, başa heç o qədər yağlı xörəklər lazım deyir, hə? Etibar da məni dəstə eləyər. Hə, lazım deyirlə bir-iki dənə salat eləyərdim, vəsə da. Mən də bıçağı itləmişəm, deyirəm ki, nəyə lazım olanı, sapacaq, bax üstünə düşdələ. Birincisi, yağlı pişirdik, çünki biz belə xoşlayırıq, bizim kayfımız belə xoşlayır. Sən də evində özün bilərsən, quru pişirərsən, saqqota pişirərsən, nə eləyərsən, özün bilərsən. İkinci ki, etibar atabatası ilə dəstə eləyir, hə, biləsən də yəni. Hə, onda siz söhbət edin, mən onda gələrəm də. Of, bismillah, sən nə vaxt gəlmişsən ki, çoğulur. Sağ ol, çox. Aydın, çağır bunyava, yoxsa burada yortma olacaq birazdan. Nüşabə, bir çay zat qoyuruz, südabə giri gözləyirək. Nüşabə ağlasın sizi. Mən də deyirəm ki, bir nəfər qalmışdı, kim idi o gəlib şeylə. Hə, qoyaram idi çaydı, qoyaram çaydı. Hə, tez elə də, qoya bilməsən, deyirəm, mən qoyum. Nü, indi sən probelə şahabə deyilən başın yarısı gələcək.